Salam uşaqlar, axşamınız xeyir. Necəsiz? Salam uşaqlar, axşamınız. Bugün səs yaxşıdır, çox sevindim. Sonuncu yayında səs çox pis idi, səs problemi yaşamışdıq bir neçə dəfə. Mikrofon işləmirdi. Bu studio app var, hansı ki YouTube-dakı yayınımı deməli başlatmaq üçün istifadə edirəm. Orada eksternal mikrofon qəbul eləmirdi. MacBook nəsə onu output device olaraq qəbul edir, ona görə işləmirdi. Dünən məcbur MacBook-un öz mikrofonundan qoşulmaq məcburiyyətinə qaldım. Bugün qaydasındadır. Mikrofonumuz düzgün şəkildə qoşuldu. Deməli uşaqlar, bugün nə edəcəyik? Bugün yenə qaldığımız yerdən davam edəcəyik intervyulara hazırlaşmağa. Və daha çox bu dəfə çalışacağım GPT-ni istifadə edeyim interviewer kimi və ona deyim ki, o sualları versin və o suallar verdikcə nə edək? Onlarla hazırlaşaq. Çünki çox problem həll etmək əslində intervyunu keçmək mənasına gəlmir. Ola bilər algoritm yaxşı olsun, amma teorik hissə zəif olanda yenə problem olur. Ona görə çox uzatmadan elə davam edəcəyik. Ekran görünürmü? Əla. Ekranda görünür. Aha. İndi mən dünənki yayında gördüm ki, məndə SQL hissəsi zəifdir. Yəni SQL suallarını, querylərini yazanda çətinlik çəkirəm. Ona görə GPT-yə deyəcəm ki, mənə SQL ilə bağlı 1-2 dənə daha suallar versin. Hansı ki, mən bunların ikisini eləyəndə çətinlik çəkdim. Öncə GPT-yə bir dənə prompt yazaq. Okay. Help me to prepare for a Java software engineer interviews. Assume that I am strong junior or middle level developer. And strong junior və middle olduğumuzu güman etsin. Ask me theoretical and algorithmical questions. Ask system design questions. O yəni nə deyək ki, başdan ayağa özünün interviewer olduğunu düşün. Assume that you are a professional interviewer with almost 10 years of experience and generate whole simulate whole interview process. Also, after solving few problems, I understand that I am weak at SQL problems. Okay, most challenging ones are and during interview simulation, help me improve my
deməli weak sites belə mi deyək? Dəhşət pis cümlələrdir qurduğum. Pis deyil, elə də yaxşı deyil amma. Görək. Weak belə yazılır. Aha. Başqa da heç nə demək. Bu mənim Java developer olduğum. Aha. Getdi. Görək nə edəcək. Mock interview bir dənə. I'll be interviewer, you are the candidate, I'll ask questions one by one, you answer it as it's a real job interview. After each 1-2 questions, I will give you feedback, correct your where needed and push you a bit harder, especially on SQL and complexity. Aha. Okay, suallar verdi. Birinci sual nədir? What's the difference between ArrayList and LinkedList? How they store data internally, the complexity of random access, insertion, okay. Round 1. Deməli, ArrayList və LinkedList arasındakı fərq nədir? ArrayList dataları hər birini heapdə random olaraq bir locationda saxlayır və biz bilmirik hardadır onlar. Yo. Bir dənə dəqiqləşdirək. O array'də idi, səhv eləmirəmsə. Niyə C++ yazmırsınız? Uzun vaxtı Java öyrənirəm. Bir il Java developer, bir ildən biraz çox Java developer olaraq işləmişəm. Ona görə Java bilirəm və Java üzərindən davam etmək istəyirəm. Belə. C++ bildiyim qədər automation falan işlərində daha çox istifadə olunur. Belə. Okay, biz ArrayList-dən LinkedList-in fərqindəyik. ArrayList dataları heapdə saxlayır, istənilən locationda. Okay. Amma LinkedList LinkedList eləyir. Hər bir data ondan sonraki referansı var. ArrayListdə index var. LinkedListdə amma referansla. Double LinkedListdə previous və next var. Bunda isə nədir? Referans. Data structure algoritm üçün ən yaxşı dil C++-dır. Düzdür, razıyam. Çox vaxt olimpiyada falan hazırlaşan uşaqlar C++ istifadə edirlər. Universitet vaxtı olimpiyada var idi, səhv eləmirəmsə. Onun üçün uşaqlar sırf məsələn Python bilən uşaqlar gedib C++ öyrənmişlər. Mən Java developeram, sadəcə olaraq istəyirəm ki, müəyyən hissələri özümdə daha çox inkişaf etdirim. Aha. Deməli. LinkedList datanı nə edir? Nodlarda saxlayır. Store data in nodes and each node has reference of next node, optional previous node. Əgər double linked listdə previous'unda deməli referansı var. Random access linked listdə nədir? ON-dir. ON random access-dir. Insertion, deletion Insertion, deletion fərqlənir. Əgər sonuna əgər deməli əlavə eləyəcəyimiz, hara əlavə eləyəcəksə, həmin node varsa bizdə. If we have node, we are gonna
insert after it's on o1 daha doğrusu and head. Əgər başlanğıca əlavə ediriksə head node or we have o1 otherwise nədir? O n'dir. Hansı noddan sonraya qədər əlavə edəcəksə iterate edirik, on və sonrasında əlavə edirik. Insertion, removal in the middle and at the beginning. At the beginning o1'dir. Çünki biz bilirik nə istəyəcəyik. Nodu bilənsiz referansı dəyişirik. Sonda nə edirik? Sondadırsa null'a bərabər edirik next'ini. Başlanğıcdadırsa heç nə. Head nodu özünə sonrakinə assign edirik. Middle'da ama nədir? O1'dir. O-n'dir. Amma ArrayList nə edir? Arxa hissədə array istifadə edir. Use array at the background. Indexing istifadə edir. Has indexing. Əgər biz insert və ya delete etsək, shifting baş verəcək. If we insert or delete new data, it will use shifting. Shift edəcək dataları bir-bir, size dəyişəcək. Yeni array yaradıb ona assign edəcək. Ona görə update və delete operation üçün yaxşı deyil. Update and delete. Daha çox read operationlar üçün, store eləmək üçün daha yaxşıdır. Good for storing data. Burada deməli necədir? Arraydə access nədir? O1'dir. Çünki bizdə indekslər var. İndeksdən gedib onu götürür. Hardadırsa birbaşa access edir. Removal sonda və ya əvvəldə. Dediyimiz kimi shift elədiyi üçün təzə array yaradır. Hamısını shift eləyir və təzə array yaratdığı üçün bu da on olmalıdır, səhv eləmirəmsə. Insertion, removal at the beginning, bu da fərqi yoxdur, on. Çünki shift eləyir. İndi bizi əgər səhv cavab vermişiksə bunu düzəltsin. Amma öncə ikinci raunda da baxaq. İkinci raundda nədir? Question 2, recursion and complexity. Belə bir funksiyamız var. N birdən kiçik isə return 1, əks halda return n çıx 1, üstəgəlsin, desən nə idi? Fibonacci idi, səhv eləmirəmsə. Fibonacci'də də belə bir şey istifadə edirdik. What is the time complexity of this function? Explain how you reason about it. What is the space complexity in terms of call stack? Okay. Burada bizim metodumuz hər dəfə gedir, özünə sonrakini çağırır. O n çıx 1, n üstəgəl 1. Səhv eləmirəmsə burada necə idi? N'dir, bir də n çıx 1 bölünsün 2 idi, səhv eləmirəmsə. N vurulsun n çıx 1 bölünsün 2 idi mi? Səhv eləmirəmsə, bir nə idi, düzdür. Space complexity nədir bəs? Space complexity. Space-dəki əslində heç nə. Neyinir? Heç bir space istifadə edəmir axı. Bu oldu nə? N vurulsun n çıx 1 bölü 2. Space complexity-də o 1'dir də, çünki sabitdir. Nə istifadə edərsəm burada space heç nə. Round 3-də SQL-dən gəlir, sual verir. You have table, write MySQL query that return the second highest salary as a column name, second
Gözünü sen... Aha. Give details. Aha. Okay, biz cevaplarımızı verdik. Burada indi görək nə deyəcək. Bu array ilə bağlı olan hissə mən baxmışdım. Array time complexity. Ben bir tane güzel website tapmışdım. Orada her şeyin aldım. Sort algoritmler, array, stack. Aha, array. Arraydə deməli, baxırıq. Access O1-dir. Insertion ON-dir, deletion ON-dir. Fərqi yoxdur harda. Space complexity ON-dir. LinkedListdə single və double access ON-dir. Insertion O1-dir. Burada deyib O1-dir. Əslində O1 nə vaxt ki biz nodu bilirik. Onda O1-dir. Əks halda ON-dir. Çünki biz iterate edib gəlib sonra əlavə edirik. Okay, belə. Görək indi GPT bizim cavablarımıza nə deyir. Deməli, nodlarda saxlayır. Düzdür, correctdir, insertion removal beginning O1. At the end, if you have tail reference correct və correct demişik. Correct nə demişik? Insertion removal at the end, you wrote ON wrong. It auto modifies O1 unless resizing happens. Aha. Bunu mən bilmirdim. Gəlin onda biraz ArrayList axtaraq. ArrayList insertion. ArrayList insertion time complexity. Yanına bir dənə cavabacaq. Okay. Boolean insert boolean. Add operation runs amortized. Bu nə deməkdir? Amortize. Okay. Nədir? Reduce or pay off. Transfer to correction in... Aha. Boolean add operation complexity O1'dir. It cannot be just O1 always because rarely we need to grow array capacity. This single add operation, which is in fact create bigger array, could copy old array into it and then add one element to the end. Operation is O1. Complexity of growing plus adding is ON. Without this capacity growing operation, add complexity would be O1. Element is always appended to the end of the array. If we added not to array end, we would need to move rightmost elements, and complexity for since such element would have been ON. Okay, ortaya əlavə edəndə complexity ON olur. Niyə? Çünki təsəvvür eləyək ki, bizdə belə bir array var. Aha. 1, 2, 3, 4, 5, 6. Aha, belə bir arrayimiz var. Biz gəlib əlavə eləmək istəyirik bu 5-dən sonraya. Bu nə edəcək? Gələcək 4-ü move eləyəcək bu indeksə, 3-ü move eləyəcək bu indeksə, 6-ı move eləyəcək bu indeksə və bir dənə gəlib bura əlavə eləyəcək, tutaq ki 9.
Hə, nə oldu? On move, bir dənə də O1 oldu nə? On ortaya əlavə edəndə. Amma sona əlavə eləyəndə nə baş verir? Sona əlavə edəndə heç nə. Onsuz da arraydə normalda gəlib sona əlavə edir. Kapasitesi əgər aşmayıbsa, default kapasitesini, onda heç nə gəlir edib bura əlavə edir. Əks halda kapasitesini aşıbsa təzə kapasite, təzə array yaradır. Məsələn, təzə array yaradır. Hamısını ora move eləyir, on və bir dənəsini gətirib sona əlavə edir. Olur on yenə. Aha. İndi bir dənə bu capacity məsələsini bir dənə başa düşək. Now for single add operation complexity is O1 for add without increasing capacity and on for add with increasing capacity. Aha, əgər capacity increase eləmədən əlavə edirsə O1, increase eləyərək əlavə edirsə on. Amortized complexity of single add operation is O1. It reflects the fact that rare on grows and add operation get diluted. Heç nə anlamıram. Çox qarışıq sözlər. Seyr etmək. Hə. With more numerous O1, add without grow ones. Hə. Deməli. Array'in də ölçüsü hər dəfə 2 artır da, düzdür. İndi gəlin bir dənə ArrayList. O, bu Oracle'ın saytına daha yaxşı yazacaq. Deməli, each ArrayList instance has a capacity. Capacity is the size of the array used to store element in the list. It's always at least as large as the list size. As elements are added to ArrayList, its capacity grows automatically. Details of growth policy are not specified beyond the fact that adding element has constant amortized time cost. Okay. Gəl, onda bir dənə biz nəyə baxacaq? ArrayList capacity. ArrayList capacity in Java. Default capacity of newly created ArrayList is 10. Gəlin biz bunu elə gözümüzlə görək, baxaq görək nədir default capacity və necə artır. ArrayList. Gedək ArrayListə. ArrayList, baxırıq, default kapasitesi 10'dur. ArrayList'in default kapasitesi 10'dur. Və salam, siz iş tapmaq üçün başqa hansı addımları atırsınız? Vakansiyalara müraciət edirəm. Kurs götürmüşəm, 1-2 dənə. Həmin kurslara dərslərinə baxmağa çalışıram. Belə, bu addımlar atıram. Increase the capacity of this ArrayList instance if necessary to ensure that it can hold at least the number of elements specified in the minimum capacity. Deməli, nə edir? Ensure capacity. Grow nə edir? Old capacity. Elementin uzunluğu sayını götürür. Elementin sayını götürür və köhnə kapasite sıfırdan böyükdürsə, nə edir? Təzə kapasite yaradır. Təzə kapasite nədir? Old
new Deməli, defaultu 10'dur. It's not used immediately and is guaranteed lazily once a new item is added to the list. So default capacity of empty array is 0, not 10. Java 8'də default capacity 10 deyil, 1'dir. Əlavə olunduqca şey olur. Empty array üçün 0'dır. Once the first item is added, then default capacity, which is 10, is then used. There is no built-in method to get default capacity. It uses reflection to return it. Arrays are fixed size. Once we initialize the array with some int values as its size, it can't change. Size and capacity are equal to each other too. Array size and capacity are not fixed. ArrayList. Array'də fixeddir, ArrayList'də fixed deyil. The logical size of list can change based on insertion and removal. Okay. Mən necə dəyişdiyini öyrənmək istəyirəm də. Neçə dəfə dəyişir? GPT-dən soruşaqda bu qədər vaxt itirməyək. How ArrayList capacity changes when we add elements. Orada vakansiyalar paylaşılır. Link göndərmişsinizsə, link görünmür chatda. Orada deyəndə hər an nəzərdə tutursunuz. ArrayList hər dəfə 50% artır. 10'dursa 15 olur, 15'dirsə 22 olur. 22'dirsə 33 olur. Okey. Deməli, ArrayList necə artır? 50% artır hər dəfə. Köhnə kapasitədən default o da nədir? Xeyr, görünmür. Sizin hazırda chatda 3 mesajınız görünür. Bir də mənə maraqlıdır. Mən dedim ki, ArrayList stores its elements randomly at the heap and have their reference linked listable. Linked list have the reference on the previous node. But ArrayList stores elements sequentially. Is this correct? Deməli, biz burada insertion ve removal ilə bağlı dediyimiz səhvi başa düşdük. But small correction. ArrayList append end O1, not ON, because resize does not happen every time.
Removable at the end, O1. Everything else you said is good. Time complexity 2 üstü n, space complexity o n. Recursion depth. Because calls chain like this. 5, 4, 3, 2, 1. Each call stay on the stack until both recursive calls finish. Ona görə space complexity depth nə qədərdirsə odur, space complexity o n olur. Okay. Recursive funksiyalarda space complexity niyə o n olduğunu başa düşdük. Depth nə qədərdirsə odur. Time complexity nədir? O n kvadrat. 2 vur n çıx 1 üstü gəlsin o1. Using max 3 dənə option var deməli bunu yazmaq üçün. Deməli edumap az vakansiya kimi vakansiya paylaşan qruplar var Telegramda. Onları izləyəndə aşağıda oxşar səhifələrdə çıxır. Onları izləməyinizi tövsiyə edirəm. Çox sağ olun, təşəkkür edirəm. Onları qeyd edib baxacağam. Edumap'da Edumap backend developer vakansiya. Yeni paylaşılıb 2022'de. Burada da çox vakansiya görməmişəm. Gördüklərim çoxu ya Glory'dədir. Glory'də səhv eləmirəmsə, Glory. Ya da mail var. Bir dənəsini qoşmuşam. Avtomatik və CV-yə uyğun vakansiya olanda mail gəlir. Okay, ArrayList store elements in continuous sequential block of memory. Internally, use resizable array. Elements are placed next to each other in memory, like array index 0, 1, 2. So, your sentence for ArrayList is correct. LinkedList, your answer LinkedList store its element randomly at a heap and have their reference on previous node. This is partially correct, but needs proper CS terminology. LinkedList store each element in a separate node object allocated anywhere in the heap memory. Nodes are not sequential. They can be scattered anywhere in the heap. Hər bir nodun value'su var. Reference to next node, previous node in case of double linked list. Və linked list necə saxlayır? Ardıcıl olmayan bir şəkildə memoridə saxlayır. ArrayList amma ardıcıl şəkildə saxlayır. Ona görə ArrayListdə access O1-dir. Və eyni zamanda ArrayListdə elementlər ardıcıl şəkildə saxlanır və hər bir element, səhv eləmirəmsə, bunun memory hissəsini danışmışdıq. Bundan əvvəlki yayınların birində. Hər bir element nə qədər yer tutur? Məsələn, integer isə səhv eləmirəmsə 4 idi mi? Deməli, value types bit.
32 bit integer. 32 bit 32 bit 32 bit üzərinə 32 bit gəlir. Məsələn, birinci element hardadır? Yadıma düşdü. Birinci sıfırın deməli saxlayır array. Sıfırı saxlayır. Sıfırıncı elementi hardadır onu bilir. Hardadır, hansı location'dadır onu bilir. Location'u var. Sıfırıncı elementin location'u var və mən hansısa elementə access eləmək istəyəndə bu adresin üzərinə deməli I have 0 index element on the 0 index I have address. Və əgər mən istəyirəmsə ki, üçüncü indeksə əlavə access eləmək, and if I want to access fourth deməli index and I'm storing integers, then I add 0 plus 4 vurulsun 4 bytes. Düzdür. Belə. Bu da bu şəkildə də gedib tapırıq. Əslində, you got the right intuition, but let's make 100% accurate. Deməli, continuous array. If you know the base address of 0 index, you can compute the address of any index like this. Və əslində arxa hissədə də bu şəkildə işləyir və gedir digər elementlərə O1 ilə access eləməyinin səbəbi budur. Təcə deməli bunun location'ını hesablayır, adresini hesablayır və access edir. O1. Ona görə access O1'dir. Adres access index access'in niyə O1 olduğunu bildik. But here is the important correction. Java ArrayList does not store primitives directly unless you use primitive arrays like integer array. Stores object reference, not raw indexes və ArrayList integer memory layout da necədir? Array contains reference pointers, not ints. Each reference is 4 or 8 bytes. The actual integer object lives somewhere else on the heap. Bu dəfə də heç nə. ArrayList'də integer olduğu üçün nə edir? Bu referansını bu heap'də başqa bir yerdədir. ArrayList'in elementləri continuous olaraq saxlanılır. Onların referansları məsələn 0-cı element məsələn tutaq ki belə bir adresdə, sonra 0-ın yanında 1-ci element tutaq ki belə bir adresdə ilaxır və burada access eləmək istəyəndə gəlir bunu götürür, üzərinə 4 gəlir məsələn. Belə olmayacaq da, belə olan halda da. Nə olacaq? 52. Belə. Belə olur. Belə idi də. ArrayList use direct address computation, O1. LinkedList must follow next pointer, ON. If you want, we can continue with more interview simulations, complexity questions, SQL, yes, continue. Davam eləsin, bizə başqa suallar versin, biz də görək necə gedirik. Java Concurrency. Explain the difference, synchronize, volatile, return log. Okay. Synchronize əslində log tətbiq eləyir. Neynir? Synchronize bir növ logdur. Volatile isə, nə edir?
Volatile look eləmir, looking istifadə eləmir. Volatile'ın istifadə elədiyi belə bir şeydir. Compare and get kimi bir şey. Özündə olan ən son dəyərlə gedir, memorydə olan ən son dəyəri compare edir. Əgər doğrudursa return edir. Əks halda gözləyir, ikinci dəfə bir də yoxlayır. Belə idi, səhv eləmirəmsə. Reentrant log isə read log, write log falan belə bir şeydir. Bu read write loglar var idi, səhv eləmirəmsə. Və bu read write loglar bir-birindən bloklamadan işləyir. Read loglar istənilən sayda çoxlu read log ola bilər. Bir dənə baxaq. Çoxlu read log ola bilər, amma bir dənə write log olmalıdır, səhv eləmirəmsə. İndi biz cavabımızı yazıq. Görək GPT nə deyəcək. Deməli, synchronize log in the background. It logs block of code or method and only one thread can access it during work. Volatile is not using log. It just compare values and return last value from memory. Və nə edir? Cache'dən oxumur, memory'dən oxumur. And it is not reading from cache. It directly reads from memory. RAM deyək. Compare its latest value with the value in memory deyək. Və reentrant log nədir? Reentrant log nədir? Has two types, read and write logs. We can have one write log at the time with many read logs. Nə deyir? What problem it solves, how it works, when to use its limitations. Salam. Short və clear answerlər olmalıdır. Hansı problemləri həll edir? Bu hansı problemi həll edir? Race condition. Race condition. Dirty reads. Prevent. Race conditions. Bu prevent race conditions and nə edir? Həm race condition'ın qarşısını alır, həm də synchronize'da görə daha nədir? Sürətlidir. Daha yüksək performans. Compare when we compare it with synchronize, reentrant log is more has better performance. Görək nə deyəcək.
but the important inaccuracies that would hurt you in real interview. Gəlin görək nəyi səhv demişik. Synchronize mutual exclusion, only one thread at a time, correct volatile, no locking, used for visibility, more advanced than synchronized. Incorrect. Volatile does not compare value with memory. It's simply visibility. Always reads latest value from main memory. Prevent reordering. Memory. Düzdür. Volatile üçün hər dəfə yadımdan çıxır. Reorderingin qarşısını alır. Volatile niyə var? Reorderingin qarşısını almaq üçün. Və compare eləmir. Race condition'ın qarşısını almır. Və atomicity-ni garanti eləmir. Compound operationlar üçün də safe deyil. Reentrant lock is not a read-write lock. Reentrant lock, mutual exclusion lock, read-write lock. These are different classes. Deməli, hər ikisi fərqli klasslardır. Okay. Reentrant lock does not have read and write modes. It's not a read-write lock. Reentrant lock, replacement for synchronize with more power. Reentrant read-write lock, read plus write modes. Okay, bu reentrant lockla reentrant read-write lock tamam fərqlidir. Bu ikisini qarışdırmırıq. Has better performance is not always true. Depend on contention, fairness, JVM optimization. Modern JVM synchronize heavily, so performance difference is small. Daha düzgün cavablar. Built-in Java keyword for mutual exclusion. Use intrinsic monitor log. Only one thread can enter synchronized block or method. Provide atomicity, visibility, happen before guarantee. Ve critical sectionlarda low contention. When you want simplicity. Cannot interrupt the block thread. Cannot try acquire lock with timeout. Mesela biz reentrant block'da hemen o timeout istifadə edə bilirdik. Less flexible than lock API. Volatile sadece visibility'dir. Həmişə ən sonuncu dəyəri main memory'dən oxuyur. Writes are immediately visible to other threads. Prevent instruction reordering. Instruction reordering qarşısını alır. Atomic deyil, lock deyil və race condition'ın qarşısını almır. Reentrant lock, concurrent lock'dan gəlir. More control var. Try lock var. Try lock timeout'dan. Lock interruptively. Fair, unfair locking. Condition variables. Advanced locking lazım olanda və time locking lazım olanda multiple condition variable'lar. Higher concurrency tuning. Must unlock manually. Manual olaraq unlock eləmək lazımdır. Daha kompleksdir. Volatile visibility, synchronized atomicity, visibility və exclusion. Reentrant lock'da daha advanced feature'lar var. Synchronized'ı əlavə olaraq. 5-ci round. Your weeks on given table. Delete all duplicate emails, but keep the smallest ID for each one. Bunu biz keçən dəfə baxdıq. Prost mən bunu yazmışam. Bunu verməm. Prost bunu mən başa düşməliyim. Bunu da necə eləmişdik? Yadımda qalıb. Əslində. Delete from person ve ID in select ID from person st. Burada da nedir? Select
ID from person və ID from person inner join p nöqtə inner join person p1 və p nöqtə id equal p1 nöqtə p nöqtə id greater than p1 nöqtə id and p nöqtə email equal p1 nöqtə email. Biz belə eləmişdik də düzdür. Window function row number because MySQL doesn't support it 8'den əvvəl. Delete all the duplicates. Invalid syntax. Syntaxın düzgün olmamayacaq o qədər də önəmli deyil. Əsas logic düz olsun. This part select ID from person. ID nə? ST. Select ID from. ID'ni buradan seçməli. Person buradan. Missing on clause in join. Okay. Burada v'nin yerinə on email ilə join eləməlidir və ID'si belə olanı götürməlidir. Okay. Conceptual but correctly use self-join and ID greater than ID logic to keep the smallest ID. Syntaxim pisdir. Və join conditionları qarışdırmışam. Cannot delete from same table in subquery role. Row number version. Since you told me row number plus duplicate is your weak area, next I will ask you this. Assume you are on DB that supports window functions. Table, write a query, delete duplicate email, keep the smallest ID using row number. Ümumiyyətlə, birinci mən bu row number funksiyası nə işə yarayır, onu gedim bir dənə baxım. Partition by email, order by ID. Then delete where row number greater than 1. Okay. Partition eləməyi bildim. Partition eləyəcəm. Okay, məntiqli partition eləyəcəm emaillərə görə və birdən böyük olanları siləcəm. Prosto partition eləmək necə baş verir, onu bilmirəm. Baxaq. Number. Bu nədir? SQL window function that assign a unique sequential integer to each row within a group of result sets starting at 1 for each partition. Baxırıq, neyiniyir? ID 3, row number 1, ID 6, row number 2, 4, select row number over order by sales. Baxaq.
Select ID, name, gender, row number, order by ID as row num from person. 101. Row number 1'dir. 102 row number 2'dir. 3'dür, 4'dür, 5'dir, 6, 7, 8, 9. Generates 1 to 10 rank numbers. Okay. Row number ne? Ay anlayacağım. Add column with row number function. In this case, named row is window function that assign a unique sequential integer to each row within a sequential partition of result set. It variation of row number function that allows you create row numbers within partitions based on one or more columns, providing more control. Bu da götürmek istediğimiz kolumlardır. Partition by partition column 1, partition column 2 as row number from your table. The window function that generates row number. The columns used to define partition for numbering. Suppose you have table sales with columns, category, date, and revenue, and you want to rank product by their sales within each product category. You can use the row number over partition function like that. Ve ne diyor? You want to rank products by their sales within each product category. Kategoriye göre revenue anlamıyorum. Assign unique row number to each row within distinct group of partition based on a specific column value. Electronics, closing. 1, 2, 1, 2. Closing 1, closing 2. Electronics 1, electronics 2. Ben de renk böyle olanları sileceğim. Okay. Deməli, mən nə edəcəm? Deyəcəm select ID from belə row number over partition email order by ID as rank from sales from person. Ve nə deyəcəm? Delete from person ve ID in
və id in select. Aha, belə bir şey. Buradakı id. Yo. Okay. Renk ekleme ve renk greater than 1. Prosto bunu mən necə edeyim bilmirəm. Belə bir şeydə amma necə bunu başa gətirib bilmirəm. Qoy səhvimizi düzəltsin də. Task nədir? Task deməli, leetcode'da bir dənə problem var. Adı remove duplicates'dir. Leetcode. Haradadır o? Delete duplicate email. Bu problemi həll eləməkdir məqsəd. Amma burada biz funksiya istifadə etməliyik. Hansı ki, o funksiyanın adı nədir? Row number. Mən də onun üçün bir dənə belə bir kod yazdım. Query yazdım, amma hələ ki, əmin deyiləm. İndi GPT nəyi səhv elədiyimizi deyir. Delete from person where rank. Okay, böyle bir şey. You cannot put subquery after a where clause. This is invalid SQL syntax. You cannot refer to rank directly in the delete. Rank is only defined inside the subquery. With ranked as belə bir şey. Delete from person where id in select id from ranked where rank greater than 1. Böyle bir şey yarattık. ID'si ID 1'dir, ID 5'dir, 7'dir və rank 1'dir, 2'dir, 3'dür. Biz də sadəcə ID-sən kiçik olanı saxlayırıq, qalanlarını silirik. To remove duplicates using row number, I partition by email and order by ID so that smallest ID gets row number 1. Then I delete all the rows where row number greater than 1. Okay. Gəlin elə burada həll edək də. With deməli. Select ID row number over partition by email.
email order by ID Əgər cədvəlinizdə email sətridirsə, dublikat sətirləri silmək üçün olan query-ni yazın. Email sətri dublikat sətirdir və biz bu duplikatların içərisindən ID-si kiçik olanı saxlayıb, ID-si böyük olanı silməliyik. Məsələn, əgər belədirsə, burada John var. Biz bu 3-ü silməliyik, 1-i saxlamalıyıq. 1 və 2 qalmalıdır bu şəkildə. Delete from person və ID equal ID in select ID from ranked where greater than beləmi? Cool, işlədi. Sadəcə olaraq belə olmamalıydı. Sadəcə baxdıq, yazdıq. Amma başa düşdük əsas məsələdir. Salam. Və indi nə etdiyimizi başa düşək. Birinci biz delete-i ancaq table üzərində həyata keçirə bilirik. Ona görə bir dənə rank deyə bir dənə bu nədir bilmədim. Bir şey yaratdıq. Əsas elədiyimiz odur ki, email-ə görə biz bunları partition edirik. Email-ə görə partitionlar yaradırıq və yaratdığımız bu partitionda bunlara müəyyən rank veririk və hansı ki birdən böyükdür, biz bunu order by ID dediyimiz üçün birdən böyük olan ID-si böyük olanlar olacaq. O birdən böyük olanları da silirik bu şəkildə. Bu row number funksiyası istifadə edədiyimiz haldadır. Row number funksiyası istifadə eləmədikdə isə nə edirik? Email bərabər ID-sindən böyük olan edirik. Yəni person table-na join edirik və böyük olanı çəkilirik. ID-si böyük olanı silirik. Onu da baxıb ikisini analiz edəcəyik. Bu düz 95-dir. Bu da belədir. Burada nə edirik? Gəldik select delete from person və ID in select ID from join elədik özündən email-ə görə və ID-si böyük olanları götürdük. Və buradan da ID-ləri götürdük. Burada ID-si böyük olan ID-ləri götürdük. Burada təzən ID-ni götürdük. ST ID in. Anyway, bir dənə bunu soruşaq görə niyə 2 dəfə select ID from eləyirəm? Öncə bunu göndərək buna. I need to do to select ID. After where ID in clause.
Why can't I just delete from person veya ID in select? Böyle bir şey. Why must I wrap the subquery inside another select? Çünkü deyir ki does not allow modifying table while also reading from same table in a sub. Okay. Eyni table'dan hem oxuyarkən onu həm də read edə bilmək. Ona görə bunun içərisinə 2 dənə select yazmalıyıq. Buradan oxuduğumuz nəticəni də ID-sini oxuyub təzədən delete edirik. Okay, başa düşdük. İndi gəlin bizə verdiyi növbəti interview sualına baxaq. Hansı ki, burada nədən soruşur? Deyir ki, longest substring without repeating characters. Biz bunu yazdıq. Don't write full code. First tell me how would you solve it in brute force way. En uzun substring'i necə eləyərdik? Heç 2 dənə loop mu istifadə edəcəyik? Brute force'a bilmirəm, amma mən bunu istifadə edərdim sliding window-dan. Keçən dəfə də elədik. Ona görə bu sualı keç. I solved it. Skip this question. I have already solved it using nə? Hashmap and sliding window technique. Kth largest element in an array. You are given integer array numbers and integer cow. Return the Kth largest element in the array. Okay. You are not allowed to fully sort the array. What data structure would you use? Why? What is the time complexity? How does a min heap solution work? Explain logic. If you know max heap solution too, explain it briefly. Don't write full code unless you want to. Okay. Okay. Bu sualı keçən dəfə bir balaca çətinliklə həll etmişdik. Onu kiçik bir explanation verib ardından bu system design mini olan ona keçmək istəyirəm. Okay, nə deyək? I would use priority queue because it orders data in it sorts data. Okay. Time complexity nə olacaq? Böyük ehtimal olun. Priority queue use default min heap, which store minimum date min value on root. We can change it to use max heap with comparator, and it will store max value on root. Böyle bir şey deyək. Priority queue does not sort whole data. It only guarantees heap order, not full sorting. So we must not say because it sorts and orders data. Priority queue, o login imiş. Necə bunu şey eləmişəm. It gives all login insertion removal for keeping track of Kth largest element.
Niyə Azərbaycanca yazmıram? Bilmirəm, mən elə gəlir GPT ingiliscə daha yaxşı cavab verir. Çünki ingiliscə olan bazası daha çoxdur, nəinki Azərbaycan dilində. Because it sorts and order data deyil. Çünki insertion və removal üçün o login istifadə edir. Time complexity is not on. On login, log k. Max heap üçün on plus k log n. Okay. You didn't explain how the min heap solution works. This is most important part. Okay, bir dənə yadımıza salaq necə işləyirdi minimum heap. Gəlirdi heap file eləyirdi, array'in ortadakı elementindən başlayırdı. Tree'də əgər onun childlarından hansısa biri özündən böyükdürsə, ən böyük child'ından yerini dəyişirdi. Bu şəkildə davam edirdi. Və gəlib ən böyük elementi root'a qoyurdu. Ən böyük elementi root'a qoyurdu. Daha sonra Kth Largest Element'i tapanda nə edirdi? Gəlirdi. Leaf node'da, ən sonuncu leaf node'dakı elementlə root'dakı elementi yerini dəyişirdi. O leaf node'u silirdi, getdi. Daha sonra yenidən heapify eləyirdi. Və bu halda məsələn birinci ən böyük element götürdü. Sonra ikinci dəfə bunu eləyəndə ikinci ən böyük element, üçüncü dəfə üçüncü ən böyük element, arxada heapify eləyir. Min heap solution. So, buna görə insertion, deletion, o login. Əgər biz k-nıncı ən böyük elementi tapacaqsa, on log k olacaq minimum heap approach üçün. Çünki biz on qədər iterate edəcəyik. Həm də log k var orada. Bu minimum heap üçündür. Maksimumda isə biraz fərqlidir. On log k var olsun log n. Daha az efficient. I use min heap of size k because it efficiently keeps track of Kth largest element seen so far. The smallest among those K elements stay at the root. When I found the number larger than the root, I remove the root and insert the new number. Time complexity'de minimum heap of size K, on log K. Each insertion removal log k n dəfə eləyirik çünki array'imiz n uzunluğundadır. O n log k. Optimal heap solution. I maintain a min heap size of k. Add number into the heap. If the size exceeds k, pop the minimum element. After processing all number, heap contains the Kth largest element and smallest among them. Root is the Kth largest element. Clean, logical, professional. Max heap alternative less optional. Deməli, salam, Java'da ordered multilist yoxdur. Əgər varsa daha rahat olar sizin üçün. Ordered multilist. Yəni deyirsiniz ki, elementləri sort eləyək o şəkildə. Problemi içərisində deyir ki, sort eləmək olmaz. Array'də saxlanılıb elementlər və biz k-nıncı ən böyük elementi array'i sort eləmədən götürməliyik. Tree map'də elementləri order eləyir. Düzdür. Tree map'i biz hansı solutionlar zamanı istifadə edirdik? Tree map, okey, yaxşı dediniz, onu bir dənə qeyd edeyim. Tree map.
burada bizim oldu minimum heap ve priority queue. Aha, Kth Largest Element problemi üçün Quick Selection algoritmdə baxmanızı tövsiyə edərdim. Quick Selection səhv eləmirəmsə görmüşdüm. Selection, o da o login neydi, səhv eləmirəmsə leetcode. Heap and quick sort. Feel free to roughly browse relative materials if you are not familiar with them. Quick select. Quick select. Quick sort yok. Quick select. Quick select. Quick select algorithm. Left beraber right'a pivot götürür ve ona göre soracağım. Quick sort kimi? Array var. 3 K position 3. Ve gel 3. en kiçik elementi tapıraq. Array kopyanı göndərik. 0 yazacaq 1 K position. 0 K'nı partition eləyir. Array low high. Partition kaç birdən bərabərdirsə partitionu qaytarır. Əks halda kiçikdirsə kaç birdən. Partitionda nə edir? Array low və high var. High götürür, pivot location low olur, low'dan high'a giderken. Eğer pivotdan kiçikdirsə, bunların yerini dəyişir və pivotun location'unu bir dənə artırır. Bu şəkildə yerini dəyişir, artırır, gedir və axırda gəlin nə edir? High temporary, high ilə pivotun yerini dəyişir və pivotu qaytarır. Okay. Okay. Quickselect yəqin ki soruşmazlar. İnşallah soruşmazlar. Amma bunu da qeyd edək, baxaq. Quickselect. Sistem dizaynla görə bir-iki dənə soruşsun.
Small question, 3 minutes long, just like real interview. Yes. Deməli, design an in-memory cache in Java. Tree map yox. Nə istifadə edirdik burada? Link tree map. Nəsə belə bir şey istifadə edirdik. Imagine you need to implement simple in-memory cache for your backend service. Cache is key value get put. Some key should expire automatically after given time to leave. Cache will be accessed from multiple threads. Concurrent hash map. Okay, concurrent hash map, linked hash map, concurrent linked hash map, linked hash map. Aslında hash map yerine concurrent hash map daha yaxşı, çünki multiple thread tərəfindən access olacaq. Concurrent hash map, linked concurrent hash map, concurrent hash map, linked hash map. Linked hash map deməli thread safe'dir. Hash map. Və linked hash map daha yaxşı, çünki linked hash map'də referanslarım mı var idi? How would you store data internally? Which Java collection? How would you implement expiration? How do you know where key is expired? When key is expired? How do you clean it up actively, lazily, or both? How would you make it thread safe? Which Java concurrent tools or collections types would you use? Önce görək linked hash map thread safe mi? Okay. Is linked hash map thread safe? Thread safe değil. Thread safe hash map. Concurrent hash map. Arkadaşlar concurrent hash map istifadə edirik. Concurrent hash map. Concurrent hash map necə implement edərik bu time to live? 2. Time to live necə istifadə edirəm? Concurrent hash map'imdə I would store key and value. I would store time to live TTL and value as a node. On value, like string kim var, bir tane de ne? Value class string ya da string yok, burada t diyək. Burada bir tane belə t qoyaq. Value int time to live get is expired. Fonksiyamız var bir tane. Return orange date. Time to live. Oraya gitti bu.
return time to live is after date.now. Belə bir şey. Üçüncüdə nə deyir? How do you clean it up? I would... Necə clean edərik? Necə clean edərik? Necə clean edərik? I would use scheduled job. Birinci ağlıma gələn scheduled job istifadə etməkdir. Başqa nə edərik? I would check at access time, and if it's expired, then I would clean it. How would you make it thread safe? Concurrent hash map is thread safe by default. Belə bir şey deyək, görək nə deyəcək. Nice, this is solid first pass. Your thinking is on right track. Choose concurrent hash map. Good call. It's standard choice for simple in-memory cache with concurrent access. Wrapped value plus TTL into a class. Also good. This is exactly what many people do. Belə bir şey. Better than time to live. Expiration on access plus scheduled cleanup. This mixed strategy, lazy cleanup on get plus periodic background cleanup, is very reasonable approach. Things to improve. Görü səhvlərimiz nədir? Date. Əslində bunu biraz düşünsəydim, belə bir şey eləmək istədim. Prosto tez olsun deyə dedim. TTL usually means duration, not an absolute time. What you are really storing is an expired timestamp. Okay, we know. Bunu səhvdən saymıram. Çünki əslində orada timestamp eləmək istəyirəm. Prosto tez yoxlayıb deyə elə dedim. Expire at system current millitimes greater than expire at. How to implement expiration? Be more explicit. I would use scheduled job. I would check at access time, and if it's expired, then I would clean it. That's good, but in an interview, I would expect you to structure it like this. Lazy eviction on get. When get is called, read from map. If it's expired, remove from entry, return null. Pros, simple, no background overhead. Expired key stay in memory if never accessed. Background cleanup, use scheduled executor service. Every X second, iterate over map entries. Remove expired one. Keep memory clean. Okay, well, qəşəng yaxşı cavab vermişik. So you might do it infrequently or in batches. Concurrent hash map is thread safe by default. Concurrent hash map gives me thread safe put get remove operation without a global lock. For composite operations, I would prefer method like compute if absent. Neyse, böyle bir şey. When I would say as summarize answer, I would implement concurrent hash map string cached value. Cached value would hold actual value and expired at timestamp. Ve on get key, I would look up entry, check is expired, and if expired, remove it, return null. That's lazy eviction. To avoid memory leak or never accessed expired key, I would also use scheduled executor service that periodically scan the map and remove expired entries. Concurrent hash map gives me thread safe put. Okay, neyse. SQL Advanced. SQL Advanced saxlayıram. Hazırda məncə o qədər başım yorulub, o qədər davam eləməyəcək. Garbage connection'ı yenə atıram aşağı. Tree map, Quickselect, garbage collection və SQL query'ləri. Bunlara baxmaq lazımdır.
bunlara baxacağam. Amma burada yayınımızı dayandırmaq istəyirəm. Çünki bir balaca yoruldum. Əslində bugün yayını tez açmaq istəyirdim. Prosto gözləmədiyim şeylər oldu. Qonaqlar falan gəldi. Məcbur oldum ki, biraz gec açım. Belə uşaqlar, çalışacağım bundan sonraki yayınları daha əvvəlki saatlara salım. Gəldiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Yayın maraqlı keçdi. Sabah qaldığımız yerdən davam edəcəyik. Garbage collection'a və digər mövzulara, Quickselect, tree map, sistem dizaynında bir-iki intervyu sualına baxmağa çalışacağıq. Belə. Özünüzə yaxşı baxın. Sağ olun. Salamat qalın. Bay bay.